Salam əziz izləyicilərim, xoş gəlmisiz videomma. Bu gün sizlərə birlikdə PUBG Mobile-da planşet görünməsi, iPad görünməsi, bir də dostlar, qaçıcək qaranlıq modunu sizə göstərəcəyəm. Xahiş edirəm məni kanalımda abunə olmağı və videolarıma like atmağı unutmayın. Görürsüz, bir dənə videomə 93 yorum tökməyə alıb, amma like yoxdur. Yəni istədim bir xahiş edirəm ki, yəni kanalıma abunə olun, videolarıma like atın. Dostlar, şimdi geçeceğiz videomuza. giririk. biz birinci PUBG Mobile ile. Gençlerim yani size. Oyunumuz açılsın. Hızlıca yine sizlerle birlikte olacağım. Böyle evet, dostlar. Gördüğünüz gibi bu abi PUBG Mobile işlediğiniz ilk görünümdü bu. Gördüğünüz gibi. belli olur. Ama mesela iPad modu bir de karanlık modun geleceğim. Buradan da 74 kayan popülerliği de şmeli zahmat omazanə hə, hə, populyarlıq popzonyan varsa mənə populyarlıq atsın. Yəni atmazsaz da çox sağ olun. Atmasaz da canınız sağ olsun. Tikovan istəyərəm adam. Sənin dostluğundan sevəcəm indi. Bəli, indi oyundan çıxırıq. Dostlar, yəni indi sizə YouTube-a girəcəm. Mənim telefonum biraz problemli olduğu üçün mən link paylaşa bilmirəm də. Onu öyrə YouTube-da yazacaqsınız ki, PUBG iPad görünümü. Sonra burada qaldıracaqsınız, yəni aşıb birinci belə atacaq qaldıracaqsınız. Burada yəni ki, yenə keçəcəm odur konfiq. Buna girirsiniz. Yəni videoya baxmayacaq. Qaralar dostlar, burada gördüyünüz kimi mobizan olduğu yerdə ola paser siz link, link yerlərinə. Burdan qaldırırsınız. Link yazıb burada mediafire.com. Bunu vurursuz. Zəni, yəni yəni 1 megabaytlıq şeydir, 1 megabaytlıq. Bəli, görüm 1 megabaytlıq şeydir. Bəli, dostlar, so, videomuzu davam edirik. Bunu yükləyəcəksiniz. Mən yükləmişəm. Üstünə vuran kimi yüklənəcək o. Yüklədikdən sonra Hı, bir proqram var, onu da işə salmalısınız. O da yəni uygulama proqramıdır. Zart ver. Bunu endirirsiniz, cəmi 5 MB, neçə MBdır deyəsə. Bunu endirirsiniz. Ancaq bunu da alınır də, yəni dostlar, həç bu nu endirməlisiz. İndidən sonra baxıb burada elədirsiz, bunu silməməlisiz. Gördüyünüz kimi endirdiyiniz bu Chaos şifrəli videoda zipə girirsiniz. Baxın, burada buraya çıkart var. Belə dostlar, amma nədir? Buraya çıkart var. Yəni burada biz siz necə üstünə birinci vurursunuz bunun. Yəni başa salaq eləyək. Üstünə vurduqda düstur yazacaq ki, burda buraya çıxar. Buraya çıxarda və görsüz. Bir digə. Buraya çıxada bilərsiz. Şifrələşdirək. Bəziləri yəni oyunda qoyur şifrəni. Bilirsiniz, mən sizə şifrəni elə açın adını deyəcəm sizə. Yəni bir də yolaşmaysınız. 11 71 11 71 11 71, 71. 71 dostlar. Baxın 11 71. Özü girəcək. Bu açılsın 100 olsun. Bə, gördünüz, onun Gauss coming gəldi. Gauss coming-ə giririk. Fast render super speed. Ona vururuq. Fast render config. Konfiqə girdik. Dostlar, yəni kimin telefonu güclüdürsə, 720p 180p qoya bilər. Kimdə yəni telefon azdsa, kasırsa, 240, bir də 400p qoya bilər. Mən 400p qoyacağam, telefonum da zəif olduğu üçün. Sonra gördüyüsü bel bulan qırağına vuraraq, bunları qıraqlarına vururuq, yaşıl olur. Sonra bunların üstünə basırıq, yazacaq ki, kopyala. Kopyala, kopyalaya vurduq. Sonra burdan geri gəlirik, bir dəfə də geri, bir dəfə də geri. Burada yərarçı Chaos, Night Hawk. Ona girdik. Dostlar bax bu şeydir. Planşet görünəmi, kim isə isə kapalı, kim isə açıq. Mən açıq qoyacağam. 90 FPS kimin telefonu, yəni Redmidirsə, Redmi Note 8dirsə, Redmi Note 8 Produsa 90 FPS açsa qoya bilər. Çünki məndə 90 FPS açıq olanda telefon donur. Mən 90 FPS bağlı. Bax bu Koreya PUBG-dir. Bu da Global PUBG-dir. Global PUBG-yə mən oynayıram, ona girirəm. Sonra burada Files, Files. O -E O 4G Shadow Extra, Shadow Extra. Baxın, bundakı konfiqə girməyəcəyik. Ya Soviet, burada konfiq, Android, burada device kimi yaşıl dəftər kimi bir şey var. Ona vururuq və bura yapışdırıldı. Sonra buradan yenə gedirik, çıxırıq. Bəli. Gəldik, yenə burada fast render var. Fast render super speedə giririk. Fast render çözünürük. Çözünürlükə vururuq. Dostlar, indi burda da kimin telefonu güclüdürsə 720p, kimin telefonu kasırsa 360p qoysun. Mən bir dəqiqə. Mən çözünürlük 400p yenə qoyacam. 400p, baxın FPS-lər var. Kimin telefonu zəifdirsə, yəni 25 FPS qoysun, ya da 40 FPS, ya da 30 FPS. Mən 60 FPS qoymaq istəyirəm. Bu rənglər də klassik. Bu klassikdir, bu rənglidir. Bu soft gerçəkçidir. Yəni mən rəngli də oynayıram. Bunu kopyaladıq. Burdan yenə geri gəlirik. Bəyətçi getdiyimiz yerə gələcəyik. Ay, səhv elədik. Bən burda yenə iPad mod açıq, FPS kapalı. Bura files, u edit game, shadow extra, shadow extra, save it, config, Android yapışdır. Sonra burdakı işimiz bitdi. Yəni Biz ham necə işimiz bitdi. Bir dəqiqə bu bu şeyinə işimiz bitdi. Giririk indi Gauss Need to have KD. iPod mod açıq idi, FPS kapalı idi. Gördüyünüz kimi biz hamısını bura atmışdıq da, yəni global PUBG-yə. Bunu götürürük, çıxılır, yəni üstə basıb kopyala. Sonra burdan geri, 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 yenə də geri. Burada var Android. Androidə girirsiniz. Data Sonra burada yenə yəni, dəftər işarəsi vurursuz. Tüm dosyalara uyğunla dəyişdir. Və 4 dəqiqənin hazırdır. İndi oyuna girib göstərəcəm sizə. Oyuna giririk. Oyunda dostlar, sizlərlə görüşəcəm. Bəli dostlar, oyunumuz açır. Yəni pan riski yoxdur. Ondan qorxmayın. Çünki biz burada hilə açmırıq. iPad görünən açırıq. Yəni hilə açmırıq. Yəni cəmiatın haqqına girməyək açdım. Ba yenə bu it baban hissə yatdı. Əli çəkmir canım. Başlayım. Biraz Wi-Fi-lə zəifdir. Dostlar, gördüyünüz kimi iPad görünənümüdür. Bir dənə gəldə sizdə bir dənə problem olacaq hər kəsin olur o. Bir dəqiqə gözləyin, Wi-Fi açsın. Ayarlardan səsləri verəcəksiniz. Başqa heç nə səsləri aparır bir dənə bu. Elə telefon var ki, yəni şey eləmir. Ayarlara girirsiniz. Səs oyunun arayüz səsləri hamısı bilsə, çünki bu ayaq səsləri eşitmək üçün, adamın olduğu yeri eşitmək üçün. Musiqi az verin. Musiqi adamı başqa yerə aparır. Kontrollerdə heç də olmayacaq. Yəni həssasiyyətə də heç də olmayacaq. Yəni narahat olmayın. Mənim həssasiyyətim əzədici hələ də qalır. Bir dənə burdan bunu artıq ayarla. Sonra oyunla bir daha onu da göstərdim sizə. Dostlar, bir şey də göstərəm. Gördüyünüz kimi axırcı aşırıda oynayıram. 60 FPS yeməyidi bu.

bir an oynayacağım, bir de yiyeceğim. kişi. Of, üç yüz. Bir kişiye vuramıyorum şimdi. Oo, onu ben yeseydim de ölmüştüm bildiğin. Aa, ben valsam Oy oh, lan Bir canım. <laughs> <laughs> Team. Ay, göstərməməliydim. Göstərməməliydim. Ola, nə qədə vurdum mən sizə. Ola, yenə ciddi. Hamısına o kadar vurdum. Hiç biri ölmedi. Öldüm, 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 Ha, onu vurdum ama. Etse 6 ve var. Birinci sırada gelirim. 15-13. Bak alabilirler ha. Oyun alabilirler.

yazılar neçen adı, ne zaman geldi 4 nelerde necisler bak diye ay ölün de, o, de. Ha. hadi mi vallahi

Zephyr asta. Ürəməlidiyi. Good team Eşhə. victory. Qutluq. Baxa birinci yerə çıxmadım. Bəli də, qalbən aldım. Yəni görürsüz kimi yəni, dürbündən skanısı var. Ona da oynasaz öyrəcəcəksiniz. videomuz bu qədər idi. Hamınıza təşəkkür edirəm. Yəni sizdən xahiş edirəm kanalıma abunə olub videolarıma da like atmağı unutmayın. Sağ olun, salamat qalın.